Ağcabədi rayonunda oğurluq hadisəsi baş verib. Naməlum şəxslər rayonun Xəlfələddin küçəsində yerləşən Elvin Hüseynzadəyə məxsus ərzaq mağazasından pul, siqaret, ərzaq məhsulları və digər əşyaları oğurlayıblar. Həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində mağaza oğurları olan iki yeniyetmə, rayon sakinləri 18 yaşlı Nicat Mehdiyev və 17 yaşlı Sabir Səfərzadə yaxalanıblar. İlkin araşdırmalardan məlum olub ki, saxlanılan şəxslər qabaqcadan əlbir olaraq gecə saatlarında sözü gedən ticaret obyektinin qapısının pəncərəsini dəmir parçası ilə sındırmaqla içəri daxil olublar. Onlar qarət etdikləri malları yarı bölərək yaşadıkları evdə gizlədiblər. Oğurlanmış əşyaların müəyyən qismi polis tərəfindən aşkar edilərək maddi sübut kimi götürülüb. Faktla bağlı Ağcabədi rayon polis şöbəsində cinayət işi açılıb, araşdırmalar aparılır. Keçirilmiş əməliyyat istintaq tədbirləri nəticəsində Ağcabədi şəhər sakini 1998-ci il təvəllüdlü Mehdiyev Nicat Ələddin oğlu və 1998-ci il təvəllüdlü Səfərzadə Sabir Babək oğlu tutularaq istintaqa təhvil verilmişdir. Faktla bağlı Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 177.2.3-cü maddəsi ilə cinayət işi başlanılıb, istintaq aparılır. Gülər Quliyeva, Şamxal Cəlil oğlu, Dünya TV.